Məndən doğma kollektivimiz 12 eləyir ki, gedəndən bəri birinci dəfədir gəlirsiniz. Amma Demişəm, işlərimiz, İşlərimiz. işlərimiz biraz yoğundur. Yəni 4 il Məşhur- müddət ərzində Məşhur də deyir, o mozanda deyir, qoyursunuz ki, bir bura gəlmirsiniz. Hə. Sərvət mənimlə bir yerdə işləmişik, daim mənə stimul verir. Əslində düzünü desəm, mənim imtahanda iştirak etməyə birinci həvəsləndirən Sərvət müəllim oldu. Elə daim deyirdi, üzərində işlə, deyirdi, müəllim belə deyirdi, yox işlə, sən bacararsan, sən bacararsan. Nəhayət ki, yenə də biz bir kollektivdə işləyirik. Yenə Sərvət müəllim daim öz məsləhətləri ilə, öz təklifləri ilə həmişə bizim məsləhət yerimizdir. Təşəkkür edirəm ona daima. Hətta bu məktəbdən gedəndə Sərvət müəllim mənə deyir ki, Vəfa müəllim, sən bir şeydən qorxma inan ki, bu kollektivdə işləmisən, bu uşaqlar, bu valideynlərlə təmasda olmusan, sənə o kollektivdə Rahat. işləməz axır çətin olmayacaq. Yəni həqiqətən də elə oldu. Getdim elə bir çətinliklə üzləşmədim. Amma indi Sərvət müəllimi bu layihə qalibi görmək bizim üçün daha böyük qürur vericidir. Biz fəxr edirik. Yəni şagirdlərimizin belə praktik vəsaitlərdən, resurslardan, onlar üçün əl çatan olması əlbəttə ki, təhsilimizin inkişafında böyük nailiyyətlər əldə etməyə, uğur qazanmağa bizə böyük köməklik göstərəcək və Sərvət müəllimə bu yolda uğurlar arzulayırıq. Yəni uğurları bol olsun, daim zirvələr arzulayırıq. Çox sağ olun, təşəkkür edirəm, var olasınız.